belə deyək də, bir zərrə siyasət. Peyğəmbərimizin dinini, gətirdiyi dini qan tökmədən, yəni 90-a yaxın, 80-a yaxın müharibə olub. Bu tərəfdən də ölənlər olub, o tərəfdən də ölənlər olub. Bu müharibəsiz bir cümlə ilə qələbə çalmaq mümkündürsə, insan hansını seçər? Bir cümlə. Ki, mən niyə görə pulum, malım getməlidir? Canım niyə təhlükə üçün oxdu da, düşmədi o yana, düşdü bir yana, dəydi sənə. Müharibədir, sən kimlənsə döyüşürsən. Səndən qolu güclü bir gələcək, nizə ilə qılıncla həyatına son qoyacaq. Şəxsən özü də iştirak edib bütün müharibələrdə. Bir cümlə ilə Peyğəmbərin gətirdiyi dinə son qoymaq mümkündür. Hansı cümlədir? Kəlmə-i şahadət. Yəni, Əbu Ləhəb və arvadı çıxsaydılar Kəbə evinin üstünə və oradan desəydilər, ay cəmahat, Peyğəmbər yalancıdır. Peyğəmbər sizə deyir ki, mən iman gətirməyəcəm. Və yoldaşım da iman gətirməyəcək. Və bizim həyatımız budur. Mən iman gətirirəm. Əşhədu ən lə iləhə illallah Muhammed Rəsul. Allahümə səyələ. Bu iki cümlə ilə Peyğəmbərin dini nə olur? Məhv olub aradan gedir. Çünki Quran deyir ki, bu iman gətirməyəcək. Amma bu adam çıxır yalanla dini aradan aparmaq üçün bu addımlardır. Ki, mən Peyğəmbərə neynədim? İman gətirmişəm. Əşhədu ən lə iləhə illallah. Və deyirdiniz, olmayacaq. Quranda bir ayət təsdiqin tapmadısa, bütün Quran nədir? Batildir. Və Quran batildirsə, onu gətirən haqdır. O da batildir. Onu göndərən haqdır. Yox, o da batildir. Silsilə ilə zəncir hamısı bir-birini çəkir. Əbu Ləhəbə təklif də olunur. Özü bilir, bu işi eləmək lazımdır ki, qansız, qılansız, saniyələr içində Peyğəmbərin gətirdiyi proqramı ləğv eləmək. Saniyələr. Təklif də eləyirlər. Nə cavab verir? Deyir, əgər günəşi sağ, ayı sol əlinə qoyasınız, mən onun gətirdiyi dinə iman gətirdim. Belə yalandan, siyasət olaraq da, bu rəhbərdir, siyasətçidir, müharibələr idarə etmə, bu ölkədən o ölkəyə ticarət əlaqələri filan filan və Məkkə İslamdan da qabaq üç məşhur bazarı olur. Dünya ora yığışırmış. Hətta Azərbaycanda İslamdan qabaq Məkkənin Uqaz bazarı var, Uqaz. Ora parça aparılmışlar saxlama. Qədim mənbələrdə bu gəlir. Yəni, ticarət mərkəzi olur. Bu, ağılsız insan deyil. Bu, belə deyək də, əlinin altından başqa yeri görə bilmir, elə insanı deyil. Rəhbər olmaq üçün, qəbirəni idarə eləmək üçün sənin yetənəyin olmalıdır, bacarığın olmalıdır, zəhmətin olmalıdır. Bunu da hamısı olur, bu da qəbirəni rəhbər. Bir kəlmə ilə eləyə bilərdi ki, Quranı neynəsin? Vaxt ediləsin. Elə bir misal deyək də, Quranda belədir, misal təsəvvür üçün götürək ki, şirin suyla şor su dənizdə, dənizdə şirin su da var. Və aralarında bərzəx var, pərdə var, maniyə var. Şirin su, şor suya neynəmir? Qarışır. İndi elm qalxır, subut edir ki, yox, qardaş, qarışır. Subut edir də, faktlarla qoyur gözün qabağına. Nədir? Bu qarışır. Onda Quran ayəsi nə olacaq? Batıl olacaq. Quranın bir ayəsi də batıl olduğu, Quran batıl olur.
Kur'an batıl olduysa peygamber batıl olur. Peygamber batıl olduysa ne Allah var, ne cennet var, ne cehennem var. Bütün dünya vuruşur bu Kur'an'la. Ki bir ayetini dinlesinler, batıl eylesinler ki İslam dini ne olsun, mehvolsun aradan geçir. Hemen bu sey, fürsat Ebu Leheb'e verilmişti ama o bunu neylemedi, istifade eylemedi. Demeli, hakikaten de bu Kur'an Allah tarafından nazil olur. Allah'ın ezeli ilminde bellidir ki Ebu Leheb peygambere iman getirmeyecek. Hele sağdılar ha, onlar eleyebilirdi münafıklığı eylesinler. Nece münafıklar yok idi? Zahirde kermi şehadeti deyildiler, müşterindeydiler. Kafirliklerini de eleyirdiler. Ne Allah'a inandılar, ne cennet, ne cehennem. Ama namaz vakti gelende hamıdan kavak birinci cergede durup namaz kılırdı. Ebu Leheb bunu da eylemedi. Bu adam sona kadar kafir kimi kalması bu Kur'an'ın hak olmasının neydi? Göstericisi. Fürsetti. Kansız, pulsuz, parasız, büyük bir güveni mevlut mevlut eləmək iki yüzlülüklə. Yalandan yüzlə denen ki belə, içdə denen nə Allah var, nə Peygamber, nə cənnət, nə cəhənnəm eləmədi. Nə özü, nə də arvadı. Heç olmasa arvadı bir hilə, qadın hiləsiz. İstifadə eləyirdi ki, mən iman gətirmişəm. Mən deyirdiniz iman gətirməyəcək. Xumsu nətər verirlər, zəkatı nətər verirlər, namazı necə qılla örgədir mən deyir. Eləmədi. Bu, unutmayın bunu. Deməli, Qur'an-ı Kerim'in 111. suresi Nesel suresidir. Bu surədə hər arvaddan danışılır ki, bunlar iman gətirməyəcəklər və yerləri də cəhənnəmdir. Bunlar sağ olanda bu ayəni peyğəmbər olarsa oxuyur. Üzünə. Adam yenə də deyilmir, iman gətirmir. Deyirəm, yenə aradan sıradan biri olsaydı, evi yoxdur, qanmır, başa düşmür, filan eləmir, əhəmiyyəti yox. Küfrün imamı, onun ayəsi üzünə oxuyurlar. O da dəstəkləyir, deyir ki, mən ölənə qədər bu işi eləməyəcəm. Xülasə,